Aznews TV ekranlarından hamınıza salamlayıram. Azərbaycan Milli Dirəniş Təşkilatının yayım orqanı olan Dirəniş Səsi dərcisinin 7-ci sayı nəşr olunaraq dünəy Azərbaycanın şəhərlərində yayıldı. Azərbaycan Milli Dirəniş Təşkilatı yayım orqanı olan Dirəniş Səsi Mühəndis Xudayər Teymuru baş yazarlığında Cənəy Azərbaycan şəhərləri və universitetlərində dötələrək milləhərəkət fəalları, cəngizlər və universitet tələbələri tərəfindən böyük məmnuniyyətlə qarşılanıb. Dərcinin 7-ci sayı çəkilik mövzulardan oluşmaqdadır. O cümlədən baş yazar yazısı, Azərbaycan müqavimət təşkilatı bəyaniyələri, məqalələr və xəbərlər bölməsi. Xatırlatmalıyıq ki, bu dərci PDF şəklində də Araznews xəbər vebsaytında oxuculara sunulmuşdur. İran hökuməti Cənubi Azərbaycandan milləh hərəkətin əleyhinə yeni üsül olaraq oxul öyrəncilərini qullanağa başlamış. İranda Yeğamvijə polisi oxullarda tələbələr arasında formlar paylayaraq, istəyib ki, polis iftixarı adı altında hoviyət tələb və kimliksevər milli hərəkat üzvlərini İranın əmniyyətin nirlarına tanıtmada köməkçi olsunlar. Bundan öncə də oxullara İranın sipahi-pasdaran qücləri tərəfindən gələn məmurlar uşaqlara Cənubi Azərbaycan Milli Hərəkatının milli fəallarının panTürk və təcziyyətələb nişan verərək, tələbələrdə milli hərəkətə qarşı mənfi baxış yaratmağa çalışmışlar. Cüvənlə bir qaynağın söylədiyinə görə, iki öyrənci ki, öz öyrətmənləri ilə ana dilləri və hoviyyət tələbi haqqında danışma və bəhsləri olmuşdur, ailələri oxullara çağırılıb və uşaqlarının oxuldan atılmaqları ilə təhdid olunublar. Bu o haldadır ki, Birləşmiş Millətlərin Uşaqlar Haqqları Konvansiyasının 13-cü maddəsində hər uşaq düşüncə və inancını dilə gətirməkdə özgürdür. Və bu konvansiyanın 30-cu maddəsi gerəyi ki, İran dövləti belə onu qəbul edib O ölkələrdə çiq qomi və məzbəhi azındıqlar yaşayırlar. Bu azındlıqlara mənsub uşaqlar öz dilində və kültüründə təhsil almaq qonusunda özcürlər. Cənay Azərbaycan bölgəsi, xüsusilə Ərdəbil ostanı Ermənistanın törətdiyi çevrə və mühitiz çirkləyi ilə böyük insani fəcadə ilə üzbə-üzdür. Ermənistan mədən və mis sənəti çarxxanalarının pəsap və atıqlarını və həstəli Metsamur niroqahının axıntılarını araş suyuna axıtmaqla Cənay Azərbaycan bölgəsi, özəlliklə Ərdəbil ostanında saratan xəstəliyinin çoxalmasına nədən olmuş? Və bu çirklilik yalnız Azərbaycan bölgəsi yox, Xəzər dənizinin təvrəsindəki ölkələrə də etki buraxacağı çox uzaq görünmür. Bu yüzdən hər an Çernobil fəvədadının təkrarlanması ilə üzbə-üz qalmaq mümkündür ki, bu fəcə üz verilsə Avropa ölkələri belə onun ağır radioaktiv etkilərinə məruz qalacaqlar. Xatırlatmalıyam ki, Çernobil Ukraynan şəhərlərindəndir ki, 26 aprel 1986-cı ildə bu şəhərin xəstəxana iraqahında bir hadisə üz verməklə ruhlar şəhərinə çevrilməsinə səbəb oldu və onun bitməyən sonuqlarından əngəlləli uşaqların dünyaya gəlmək, tiroid saratxanının artışı və bir çox xəstəliklərdir ki, indiyə qədər o bölgələrdə davam edir üstəkdə olan Cənay Azərbaycanın milli mədəni fəalı Həbib Sasaniyanın fotoğrafları Rəşd və Ərdəbil şəhərlərinin divarlarına yapışdırıldı. Yazar, şair və milli mədəni fəal Həbib Sasaniyan Çiyəkamol adı ilə tanınır. 5 aydan çoxdur ki, qanunsuzca zindanda və ağır şikancələr altındadır. Milli mədəni fəallar Ərdəbil və Rəşd şəhərlərində bu fəalın fotoğraflarını divarlara yapışdıraraq zindandan azad olmasını istəmişlər. İran İnqilab Məhkəməsi Hüseyn Əli Məhəmmədinin şərtli azad olması istəyini radd etdi. Cənubi Azərbaycanın milli mədəni fəalı Hüseyn Əli Məhəmmədi Alvarın şərtli azad olunma istəyi İran İnqilab Məhkəməsi tərəfindən radd edilmiş. Xatırlatmalıyıq ki, Hüseyn Əli Məhəmmədi 1393-cü ilin isfand ayında tutuqlanmış və 3 il zindana məhkum olunmuşdur. İran İnqilab Məhkəməsi tərəfindən Hüseyn Əli Məhəmmədi əleyhinə yönəldilən suçlar: nizamın əleyhinə təbliğ, İran rəhbərinə təhqir etmək, susma nəşriyatında yazılar yazmaq və Susuz Gül adında bir veb-loqda çevrə sorumları, özəlliklə Urmu dərəyə çatsa haqqında yazılar paylaşmaq olmuşdur. Amerikanın yasa düzənləyənləri İranın dünya ticarət təşkilatında üzv olmasına qarşı çıxdılar. Doytsavelə xəbər agentlərinin dediyinə görə, Amerikanın Demokrat və Demqratikah partilərindən nümayəndələr ağ evə bir məktub yazıb və Amerika dövlətindən istədilər ki, İranın Dünya Ticarət Təşkilatında üzv olmasına qarşı çıxıb və önlətsin. Və nədən olaraq da İranın bu təşkilata üzv olduğu halda cüdunun yüksəldiyini və gələcəkdə problemlər yarada biləcəyinə işarə etdilər. Örnek olaraq İranın yenə terrorizmdən himayət etdiyində, insan hüquqlarını yoxsaydığında, uzaq məsafə mühşəklər ürətdiyində və başqa çalışmalarında Amerikanın İran'a baskı yapa bilməyəcəyini xatırlatdılar. Xatırlatmalıyıq ki, dünya ölkələrinin hamısı, Kuzey Kore, Türkmənistan, Somali, Eritreya və Cənub Sudan xaric dünya ticarət təşkilatına üyədirlər. Va İran, Belarus, Butan, Etiyopiya, Suriya və Sudan bu təşkilata üzv olmaq istəyən ölkələrdəndir. İran himayəsində olan Mulla Qasim Əltay türk əsgərləri ilə savaşmaq vacibdir dedi. İran hökumətinin himayəsində olan Mulla Qasim Əltay Musul əsgəri hərəkətinə qatılması mühtəmal olan türk əsgərləri ilə ilgəli fitva verdi. Əltay türk əsgərləri ilə savaşmaq vacib dedi. Türkiyə Suriyanın iç savaşında Məqsədli olaraq musul hərəcaatının dışında buraxılmaq istənilir. Bu din aləmi ərağın başıkada olan türk əskərini muharib olaraq niteləndirərək onunla savaşmağa fitva verib və bu fitvasını şərqi əxlaqi və ictimai qələmə verib. Əltayinin bu fitvasından sonra el-Haşid el-Şəbənin sözçüsü Carim el-Nuri el-İhya qəzetəsinə verdiyi açıqlamada bütün qrupların türk gücləri ilə savaşmağa hazır olduqlarını söylədi. Xatırlatmalıyıq ki, son 2 ay ərzində Türk ordusu Özgür Suriya ordusunu dəstəkləyərək Suriya torpaqlarında Türkiyənin güvənliyini birbaşa təhdid edən terror örgütləri, o cümlədən Daish və PYD kimi terror örgütlərilə mücadilə etmək üçün və eyni zamanda Suriyanın savunmasız xalqını qoruma məqsədilə Suriyada əskəri əməliyyatlar həyata keçirir. Bir sonrakı gündəm xəbərədək sağ və sağlamat qalın.